Kanalımıza xoş gəlmisiniz. Videonu bəyənib şərh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Ukrayna, Donetsk, Lugansk, Xerson və Zaporojyadan qoşunlarını çıxarsa və NATO-ya üz olmaq istəyindən əl çəkərsə, danışıqlara başlaya bilərik. Putin, bugün biz Ukraynaya yenidən real sülh təklifi veririk. Biz məsələni dondurmaq deyil, müvəqqəti atəşkəs yaratmağı və münaqişələrə son verməyi təklif edirik. Biqaz xəbər verir ki, bu sözləri Rusiya Prezidenti Vladimir Putin deyib. O, Ukraynanın NATO-ya üzv olmaq məqsədlərindən əl çəkəcəyi və Ukrayna qoşunlarının Rusiyanın Ukraynada ilhaq etdiyi 4 bölgədən çıxacağı təqdirdə Rusiyanın atəşkəs elan edəcəyini və sülh danışıqlarına başlayacağını açıqlayıb. Putin bildirib ki, Rusiya Ukrayna qoşunlarının təhlükəsiz şəkildə çıxarılmasına zəmanət verməyə hazırdır. Putin həmçinin İsveçrədə keçiriləcək sammitə dəvət olunmamasından şikayətlənib. O, Zelenskinin qatılacağı, lakin müharibənin qarşı tərəfi olan Rusiyanın dəvət olunmadığı sammitin boşuna cəhd olduğunu bildirib.